Min bir dərdin dərmanı lirik dağlarından yığılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-81-2571 ünvana çatdırılma pulsuzdur. Rusiya sülməramlarının müvəqqəti yerləşdirildiyi Qarabağın Ağdərə rayonundakı erməni silahları 13 postdan sıxışdırılaraq çıxarılıb. Bu barədə Kalibra saytının hazırladığı video sujetdə deyilir. Bildirilir ki, son aylar ərzində Ağdərə istiqamətində yalnız bir məntəqədən separatçılar 2020-ci ilin noyabrında tələsik tikdikləri 13 postdan sıxışdırılaraq çıxarılıb. Vəziyyəti şərh edən hərbi müxbir qeyd edir ki, son vaxtlara qədər erməni terrorçularının nəzarətində olan mövqelər hazırda Azərbaycan Silahlı Qüvvələrinin tam nəzarət altındadır və separatçılar bir neçə kilometr geri çəkilərək Rusiya sülhməramlarının arxasında gizləniblər.